Qirayətçi olmasaydınız, hansı peşəni qulfundan tutardınız? Mən qirayətçilikdən əvvəl, belə deyə də, 10-cu sinifə qədər orta məktəb, belə hələ 10-cu sinifə qədər oxumuşam. Sadəcə olaraq mənim bu boğaz tellərim vardı. Mahnı oxumusunuz? Hə, mən müğənni idim, İsmail də mənə deyilmiş. Nə danışır? Gedirdik əkin sahələrinə. Sən mənə xırda görə nətər oxuyursun? Sən mənim canım, xırda bir bala. Elə belə, xırda da qulaq as. 100 milyonlarla tamaşaçımız var. Xırda bir ağız, nə var orada? Akşin, görək bu mikrofonu var, aha. Akşin bir baxaq, görək necə alınır. Bala gözlü, səndən ayrı gecələr, biri kimi uzun olur beylər, bahçamızda qızıl güllər hər səhər tezdən açır. Baxsız olur, neyləyim, bağçımızda qızıl güllər hər səhər tezdən açır. Baxsız olur, neyləyim, tez gələsən, bəlkə tac edəsən. Züllərin saçın yığırəsən. Mən ölkəni gəlib özündəsən. Yolda qalın, baxışlar neyləyir. Mən ölkəni gəlib özündərəsən, yolda qalıb baxışlar neyləyir. Çiçəklərin çəkir gözü intizar, ayrılıqdan betər dünyada nə var. Oxutdum axırsı, oxutdum, oxutdurdum. Aha. Birinci dəfədir ki, mən efirdə oxuyuram. Mən birində oxutdurdum. Çünki mən uşaqlıq illərimdən bəri oxumamışam. Yəni 10-cu sinifə qədər İsmaili rayonunun, Mədinə telinin üzvü olmuşam. Amma müğənni olardın deyirsiniz, ha? Burada səs tellərində qalsaydı, həkim biraz problem qalsaydı yaradı. Qalsaydı müğənni olardı, aydındım. Belə.